Azərbaycan Respublikasının qanunvericiliyinə görə Azərbaycan Respublikasının ərazisinə genetik modifikasiya olunan bitkilərin genetik materiallarının gətirilməsi, rayonlaşdırılması və dövlət reyestrinə daxil edilməsi qadağandır. Bəs genetik modifikasiya olunan və ya qısaca GMO nədir və orqanizm üçün hansı zərərləri var? 21-ci əsrdə bəşəriyyəti nüvə müharibələrindən, qlobal istiləşmədən, terrorizmdən və s. bu kimi süni və təbii fəlakətlər qədər təhlükə altına qoyan daha bir fəlakət var. Bu fəlakətin adı geni dəyişdirilən qida məhsullarıdır. Geni dəyişdirilən orqanizmlərə virus, bakteriya, bitki, heyvan, hətta insan hüceyrəsi aid ola bilər. Alimlərin araşdırmalarına görə bu cinslər tamamilə süni olduğu üçün ətraf mühit və ekosistem üçün də zərərli olur. Burada məqsəd bir cinsdə olan bir özəlliyin digər cinsə də verilməsidir. Çünki alınan yeni cins məhsul soyuğa, həşəratlara və gəmiricilərə davamlı olur. Bu səbəbdən məhsulda itki çox aşağı olur və eyni zamanda məhsuldarlıq da artır. Ancaq bu cür məhsulların insan orqanizminə zərərli olması artıq araşdırmalar nəticəsində sübut olunub. Quba Regional Aqrar Elm və İnformasiya Məsləhət Mərkəzinin mütəxəssisi Mədəd Qurbanov bildirdi ki, geni modifikasiya olunan məhsullar arasında ən geniş yayılanı paxlalı bitkilər və tərəvəz məhsullarıdır. Meyvəçilikdə isə belə hallara daha az rast gəlinir. Geni dəyişmiş məhsulların ümumiyyətlə bitki və orqanizm üçün fəsadları çox böyükdür. Hətta məsələn bu orqanizmdə xərçəng xəstəliyi və digər maddələr maddəsini kəskin pozan maddələr ifraz edir ki, bu da orqanizmin son nəticədə məhv olmasına və ümumiyyətlə çox pis vəziyyətdə qalmasına səbəb olur. Gen dəyişilmiş məhsullar ən çox paxlalı bitkilərdə, həmçinin pomidor və digər tərəvəz bitkilərində rast gəlinir. Yəni, ümumiyyətlə bu gen dəyişilmiş bitkilər ən çox bunlarda olur. Məsələn, qarğı dalıdır, sonra paxlalı bitkilərin əsəriyyətidir, noxuddur, fasol, yəni lobyadır. Həmçinin də pomidorun bəzi müəyyən sortları vardır ki, artıq bu gen dəyişilmiş formada olduğu üçün o məhsullarda çox yüksək olur, dözümlüyü çox yüksəkdir. Xəstəyi zəyirəcilərə qarşı dağımlıdır, məhsullar da çox yüksəkdir. Hatta bu geri dəyişmiş məhsullar ən çox inkişaf etməkdə olan ölkələrə, geridə qalmış ölkələrə ifraz olunur bu inkişaf etmiş ölkələr tərəfindən və bu da ki, həmin yerlərdə əhalinin o fəsadları, əhalinin sağlamlığında fəsadların əmələ gəlməsinə, müəyyən o arz olunmaz halların gətirib çıxarmasına səbəb olur. Mütəxəssisin fikrincə, genetik dəyişdirməyə məruz qalan məhsullardan və eyni zamanda bu məhsulları tükədən heyvanların ətindən istifadə insan orqanizmi üçün olduqca zərərlidir. O gen dəyişmiş məhsulun istifadəsi zamanı istər heyvan bitkiləri, heyvanlar orqanizmində, istərsə də insan orqanizmində fəsadlar gətirib çıxar, fəsadların yaranmasına səbəb olur. Və sözsüz ki, maddələr maddəsinin pozulması nəticəsində həmin o qidanı qəbul etmiş heyvanlardan biz insanlar istifadə etdikdə, yəni ət məhsulu kimi istifadə etdikdə, sözsüz ki, dolayısıyla gəlib bizə onun fəsadları dəyir. Dolayısı da olsa gəlib dəyir. Və bu da götürdüyü də, ümumilikdə, məsələn, əsasən bu hər bir o fermer deyək ki, hər bir kənd səbatı bitkilərinin məhsulların istehsalı ilə məşğul olan fermerlərin hər birisi çalışmalıdır ki, məsələn, götürdüyü bitkini, yəni yetişdirəcəyi sortu tanıdığı adamda, ümumiyyətlə, yerli sortlardan daha geniş istifadə olunsun. Quba Rayon Kənd Təsərrüfatı İdarəsinin baş mütəxəssisi Aydın Qədiməliyev Respublikada heyvandarlıq sahəsində geni dəyişdirilən məhsullardan istifadə olunmadığını bildirsə də, bu barədə əminliyinin yalnız otlaq sahəsində qidalanan heyvanlara aid olduğunu bildirdi. Xırda buynuzlar demək olar ki, qış və yay otlaq sahələrindən istifadə edir. Deməli, yem bazasının əsasını otlaq sahələrindən, təbii otlaq sahələrindən istifadə edir. Yəni, qış mövsümündən əlaqədar olaraq müəyyən dövr ərzində qüvvəli yemdən istifadə edir. Bu qüvvəli yemdə əsasən arpadır. Arpada yerli istehsaldan götürülür və genel müdaxilə olunmuş bitkidən istifadə eləmir onun üçün o. Maldarlıq da əsasən quru ot kimi biçənək otlarından, yonca otundan və küləşdən istifadə olunur, arpa və bolda küləşindən. Qüvvəli yemdəki buğda, arpa, buğda kəpəyi, arpa yarmasından istifadə olunur. Bir də ki, Respublikada mövcud olan iki
zavod yemlərindən istifadə olunur. Azər yem və şəkər yem zavodlarından, İmişlidə və Zaqatalada olan yem zavodlarının məhsullarından istifadə olunur. Həmin zavodlarda da bir hardasa hər zavodun 40 çeşidi üzrə yem istehsal olunur müxtəlif yaş qruplarına, fizioloji vəziyyətinə uyğun olaraq. Onların da tərkibi üstündə yazılır, yəni hər bir yemin hansı tərkibdə olması, qüvvəli yem hansı çeşiddə, soya, qarğıdalı, arpa, buğda hansı faizlərlə nisbətdə olması, sonra tərkibində olan minerallar, vitaminlər, başqa preparatlar nə istifadə olunursa üstündə yazılır. Hər halda Respublikada ərzaq təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə geni dəyişdirilən məhsulların ölkəmizə gətirilməsi qadağan olunub. Bu, Azərbaycan Respublikasının ərazisinə genetik modifikasiya olunan bitkilərin genetik materiallarının gətirilməsi, rayonlaşdırılması və dövlət reyestrinə daxil edilməsi, mədəni bitkilərin genetik ehtiyatlarının mühafizəsi və səmərəli istifadəsi haqqında Azərbaycan Respublikası qanununun 21-ci maddəsi ilə qadağan olunub. O ki, qaldı Respublika daxilində belə məhsulların istehsalına bu məqsədlə də ölkədə Qida Təhlükəsizliyi Agentliyi yaradılıb ki, bu agentlik tərəfindən ölkə daxilində istehsal olunan bütün məhsullara nəzarət olunacaq. Bilim adamlarının araşdırmalarına əsasən GMO-lu məhsullar orqanizmdə geri dönüşü olmayan dəyişikliklərə səbəb olur. Onların fikrincə GMO-lu məhsulların insan orqanizminə toksik, allergik və xərçəng əmələ gətirmə kimi xroniki təsirləri ola bilər. Tədqiqatlar göstərib ki, geni dəyişdirilən orqanizmli məhsullar heyvan və bitki populyasiyalarına zərər verib. Geni dəyişdirilən orqanizmli yemlərlə bəslənən heyvanlardan əldə olunan süd, yumurta və ət sağlam olmur. Bu, laboratoriyalarda da sübut olunub. Buna səbəb, geni dəyişdirilən orqanizmli yemlərin özəl antibiotika qarşı davamlı olan, məhv edilə bilməyən bakteriyalar əmələ gətirməsidir. İnsanlar da bu cür qidalarla qidalandıqda bu cür dözümlü bakteriyaları əldə etmiş olurlar. Bu bakteriyalar təsirini yavaş-yavaş göstərərək bir neçə il sonra hər hansı bir xəstəliyin yaranmasına səbəb ola bilir.